Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib. Azərbaycan Sabiq Müdafiə Naziri Rəhim Qaziyevə ağır itki üz verib. Milli Az Pravda, Az'a istinadən xəbər verir ki, Ray Qaziyevin qızı vəfat edib. Mərhum Əqurt Qapsıya qəbristanlığında dəfn olunub. Allah rəhmət eləsin, qeyd edək ki. Ray Qaziyev 1992-1993-cü illərdə Azərbaycan Müdafiə Naziri olub.